Canlı açırıq sizlər üçün gündəlik donlar. Hamı soruşursunuz gündəlik donlar. Gəlin izləyək. Deməli xanımlar, gündəlik mövsüm üçün hər kəs salamlayıram. Salam Süreyya xanım, necəsiniz? Baxın, üçün donlar, sport üslub donlar. Ondan sonra elə bax gündəlik Amerikadan olan müştərimiz, canımız. Həm belə ara yolluq yeməyə donlar çoxdur. Bir qırağdan başlayaq, təqdimata. Yaxşıyam. Siz necəsiniz? Gəlin xanım, canım mənim. Hə, gözəllər. Baxın, bir dənə qaldı ölçü, bir dənə qalıb. Belə bir gözəl donumuz var. Süreyya xanım yazır ki, sağ pulu göndərəcəm inşallah. 42, 46, 50 gedir hamısına. Bir 52 dənə qalıb, amma hamı ölçüyə gedir. Qiyməti bilmirəm, neçəyədir bunlar? Qiymət 150. Aha, bəli. Hə, 150. Axşamınız xeyir, bayaqdan sizi gözləyirəm, İradə xanım. Can, necəsiniz? Hər vaxtınız xeyir olsun. Tamiloşka xanım, salam. Gündəlik. Necəsiz? Bax, bugün gündəlik donlar göstərəcəm sizə. Toy donlarını bu yaxında göstərmişik. Haçan? 2-3 gün öncə. 2-3 gün qabaq toy donlarını. Bəli, səhifədə var hamısı, sevilə saxlamışam. Bugün sizə göstərəm birinci mərtəbədə təzə açılan atelimizi. Bax, nəmiş, bu atelimiz təzə açılıb, nəmiş göstərəm. Salam, Lətəfət xanım, yaxşıyam. Siz necəsiniz? Baxın, bax, gözəllər. Belə qəşən Robert Cavalli sevdiyimiz dondu 3-cü paftorla. Ay, gözəllər, 3-cü paftorla. Baxın bu gözəlliyə. 130 manat, 40-50 bədən. Sonra salam, sizə göstərəcəm bir dənə sevimli donu. Bax, bu o donudur ki, hamımızın sevimli donu. Bunun da üstündə kəməri var. Klassikadır, işə giyinə bilərsiniz, gündəlik giyinə bilərsiniz. Çox qəşəng donlarımız var. Ölçülər 40-52, qiymətləri də ki, 120-150 aralığında. Sonra bax, belə modlu stilini xanımlar üçün enli braşka kəmərlə. Bax, belə enli braşka kəmərlə. Çox qəşəng plasiya göstərdim. Əlbəttə, İradə xanım var. Niyə yox? Biçirdi kimi yox. Düyməli də üçü yaxadı, biçirniyə getmir. Xeyr. Şıq gündəlik. Qəşəng kombinlər eləyərsiniz kojunu qutqayla. Üst giyimləri zövqlə seçərsiniz. 42-dən 50-yə qədərdir, gözəllər. 185 manata super plasiya, super. Çox deyə, mal hədsiz çoxdur. Axşamın sayı həmçə kimi hər şey süper çox sağlıq. Biz bilmirik ki, canlı açıq hardan mal göstərək. O qədər mal var, ona görə çox da açmırıq. Heç çatdırmırıq ki. Sonra belə bir dvoyka var, xanımlar. Çox qəşəng, bir dənə qaldı. Bahalı dvoyka da hamısını satdıq. 250 manatdır. Son ədəddir. Bundan zakaz eləyəcək ya, yenə. Bəli, bəli, çox gözəldir. Plasiyası var, belə qısa qol plasiyası. Ayrı da geyinə bilərsiniz. Super paltar. Üst geyimini ayrı da istifadə edə bilərsiniz. Çox gözəldir. Sonra bayaq axırıncı gələn müştəri bundan aldı. Bax, bu da çox yaxşı paltardır. Çox gözəldir. Bu kokteyl də əslində yuxarı verməliyik. 165 manat, super plasiyası. İlay xanım evdədir. Xeyirli olsun yeni sezon malları. Əmi qızı yazır. Bax, əmi qızı, gör nə yaxşı plasiyalarda axşam o xeyir olsun. Bayaqdan Zaqulbada yığamız, gülmüşük nə qədər. Hamımız yığışmışıq, mən də kassada baxmışıq. Bax, belə 42-50 bədən 120 manat. Nur xanım, tükök izləyicimiz 42-50 ölçüdür. Bax, bura çəkilişə Cəmilə ki, tam qəşəng boyu düşdün. Boydun, narahat olun. Qırmızısı, ondan sonra kəmərlə. Görürsünüz, qəşəng plasiya. 2 dənə qalıb, qarası təzdən gəlib ölçülərlə. Qiymətlər 150-160 arası. İşə giyinməyə, gündəlik giyinməyə çox yaxşı paltarlarımız var payız üçün. Qiymətinə baxım, görün neçəyə dəyəni. 165. 150-yə verəcəm, 150-yə. Sonra ünvan 28 manat, bir dənə 8 qaldı. Axırıncıdır, Tigrovus. Bu da 150 manata, bir ədəd qaldı. 150 manata. Sonra belə yeni piyanda, başladıq canlı kəmər. Belə donumuz var xanımlar. Baxın nə qəşəng donumuz. Kaç dini xan? Kəmərləndir beli. Rubaşka plasiya rubaşkadır. Bu da kəməridir. Modlu gündəlik iş üçün, gündəlik üçün ancaq bu gün onları göstərdim. Bir qolu yoxdur. Hə? Bir qolunu itirmişik. Nə? Qolu yoxdur. Qolu. Qolu bu deyə burada. 170 manata. Yeni başladı canlımız. Deyə bayaq dedim ki, qrobusu da var imiş qarma qarşası. Bunlar bir-bir qaldı, bax bunlar. Qırmızı 150. Bir-bir qalıb. Bax belə. Bax belə xanım xatın orta yaş mamalar üçün çox qəşəng paltardı, əla işləyirik bu malla. Qarası var idi, axqar oxla. İndi gəlib karıçnıvısı. Çox yaxşı paltardı, 200 manata. Bax belə. Deyə bu da qarışqası dediyim kimi bir dənə qalıb. Rəzməri 42-dir Səmali xanım. 42-50, nə görürsünüz? 42-dən 50-yəcəm. Müəllimlərə aid geyim göstərəcəkdə onları. Sattıq. Bir dənəmizi saxladıq ki, görəsiz. Çox yaxşı paltardır. Yaparlar 150-yə. Bax, bu da əla plasiyadır. Sattıq. Ölçülər 42-52. 170 manata bir dənə qaldı. Hamısı tigırdı, bəli. Yəni, bu ilin dəvi, yəni, tiqırdır da, demək olar ki, leopar. Tiqır deyil, axı, bax. Yəni, tiqır göstərirəm, qaroq göstərirəm. Bəli, qaroq və tiqır. Buta göstərirəm, adnatonunu göstərirəm. Etur göstərir.
Moda bulardı. Bəli, moda bulardı. Va, piton. Yaxşıyam, Mədinə xanım. Siz necə səhəriz? Sonra. Günah xanıma salamlar. Başlıca deyərik. Bu platya gözəl. Platya çox sağ olun. Anamız var olun. İşdəyik ya. Biləsiniz ki, sentyabrın birindən çıxmışıq işə. Usilini rejimdən, gücləndirilmiş rejimdən. Səhər axşamacan full doluyuq. Belə super xidmət göstəririk. Parta parta hamı gəlir. Əli dolu, üzü razı, üzü gülər. Gəlin anamız. 150 manata. Bax, super paltar. Müəllimlər üçün göstərəcəyik. Bax, bir dənə bu qaldı, Nərmin. Bəli. Maşallah. Maşallah olsun. Bir dənə bu qaldı. Deyirəm, çatdırmıram. Deyirsiniz, elə yox. Allah, bir dənə bu qaldı. Sonra, bir dənə bu qaldı. Ölsünüz. Ünvan səhifədə yer alıb, yenə də deyərəm. Sonra, sonda. Bax, belə bir şey almışıq, 2 dənə qaldı. 42-50 ölçü, qiyməti də 220 manata, heç neçəyə, bax, durur, modelin gəl, apar. Vitrində də var, baxın. Hə, kim, mankendə də var. Mankendə. Hə, sonra, bu var, ana nənə üçün, bax, belə xanım, xatın analar üçün. Çox yaxşı ölçülər 42-52. 42-dən 52-yə cəndi, 200 manatdır. Bu putalı paltar 100 manat deyilə, iradən olursa. Gəldi ölçülər, hamımızın sevimli paltarı, bax bu, ölçülər gəldi. Bəli. Dvoyka. İç bunun böyük bədəni. Bax, dövrə, çox qəşən ipək atlas. Bu 52, 54, 56. Üstündə də pencəyi. 42-dən 56 yacan gəldi. Bəli. İndi qalıb məndə 42, 44, 52, 54. Yenə də az qalıb, ölçülər getdi. Axşamınız sonra. Xeyir, dəyərli insanlar, hamının sevimli bu tipi. Bu gəlib gözəlləşdi. Hər vaxtınız xeyir, Ayda xanım, necə səhsiniz? Bax, bu gəlib 170 manata dvoyka. Axşamınız xeyir, hamınızı salamlayıram. Bizim Ayda xanımdır, əzizimiz. Sonra bu... Belə bir gözəllikdir. Bax, bu boyka xanım xatın mamalar üçün 200 manata. Trikotaj qəşəngdir boyka. Ondan sonra gəlir nənə qrupu üçün. Bax, belə qəşəng paltarlar mərmər desenli. 195 manat A kəsim, super paltar. Sonra modlu nənələr üçün. Bax, bu var. Belə filminlə modlu nənələr üçün. Bax, A kəsim, belə qəşəng paltar. Bu talın bir də göstərə bilmək təəssüf ki. Bir cavan göçəyi xanım aldı. Bax, bundan. 140 manatdır. Səsi kimi özü də ürəyə yarımlıq Nərmin xanım, hamınızı salam. Çox sağ olun, Əşrə xanım, canım. Nərmin xanım, 50-dən 60-əcən burada var, xanım bəli. Var. 70-80 bədən giyənlər var, belə paltar göstərək 200 manatdır. Müəllimləri də göstərəcəyik. Sonra bu dəvəyək Murad bunu deyirdi, bizdə var bir dənə qaldı, ay Murad. Bəli. Açdılar indi korupkadan, biz maşallah oca bitiririk. 130 manata. Siz də xeyrini görəsiniz. Bizdə. Hə, 130 manata, bax belə. Hı-hı. Sonra bu da bax, belə qəşəng paltar. Bax, bu da yaxşı paltardır. 150 manata. 50-60 bədən payız paltarlarıdır. Yumşaq isti platyalar. Sonra bax, bu var. Məclisə giy, hər istəyirsən giy. Bayırlıq paltarlar da, bunlar məclis paltarlarıdır. Yenilə xanım, TikTok səhifəsi. Sən deyirdin ki, paltar modeli. Çoxdur. Mən deyirəm, yox, hər bir sıradayıq. Bu var, sumkalı bir dənə qaldı. Murad, bu da bax, bunu aldı bizdən xanım. Sən deyirdin çıxdı bu. Bax, budur. 170 manatdır, 100 dollara. Modlu xanımlar üçün super paltar bu var. Bax belə, 245 manat super paltar. Bu zonada da var bəzi modellər, bəli. Bu var 50-60 bədən. Məclisə giy, toya giy, hər istəyirsən giy. 180 manat, 170 manat, 100 dollara. Bəli, çox sevilir o. Bir dənə qaldı. Mənimlə şimdi göstərəcəyik. Bu var, altı güpürləndir koftası. İstəsəz saruşkaya əvəzləyə bilirsiniz. Çox modlu paltardır, çox. Firminli qadınlar üçün yaxşı paltardır, bahalı paltardır. 280 manatdır. Bahadır da, amma satmışıq da. Bax, bu da var, bir dənə qalıb. Bax, belə gözəl plasiyadır. Bunundakı trikotajdır, 120 manata. Münasib, gündəlik, toyluq, məclislik, super paltardır. Keçdik bura. Tafta moduna saroşka plasiya. 200 manata bu. Qarası. Sonra tafta moduna plasiya. 200 manat. Göyü, qiymətləri demən sən. Deyirəm, 200 manat. Sonra sən mən göstərdikcə deyə əzbərdir. 175 manat. Bax, budur, bax, böyük bədənlərə gedir. Super paltar, böyük bədən. 42 bədən var müəllimlər üçün, əlbəttə. Sonra, bax, budur, bax, böyük bədənlərə gedir. Modunu, gündəlik, işə giy, toya, məclisə. Bu da 150 manat. Seçim elə, hər istəyirsən giy. Bu, bizim sevilən xanımımızın sevimli paltarı. Bunu bilməm qiymətini. Sonra, bu, zakazdar gəldi. Bax, faktor gəlib bu paltar. Sonra 42-50 manatdır. 42-50, 52-54 dedim. Bax, bu var. Bax, belə yaxşı paltar. Sonra bu bir dənə qaldı. Bax, cavanlar üçün.
Bax belə də biraz orta bədən 42-50 qəşəng paltar. Qiymətləri də mən göstərdikcə tez-tez. Aha, 150 manata. Nə gözəl paltar. Ondan sonra baxın bu var. Bax bu. 42-50 bədənləmiş qiymətlər kəslənmirsən. Çoxsun bilmirəm mən bir. Onda mən deyim də bilmədilər. Bunlar 130, 150 bax belə. 130-150 manat da paltarlar. Tək-tək qiymət demirəm. 42-dən də 50-yə qədərdir. Bax bu var xanımlar. O qədər mal var ki, əvvəl əzbər bilirəm. Düz bəzilərini bilirəm, amma yenə qorxuram ki, deməyə səhv deyərəm. Hə, yaxşı. Bax bu var, gözəllər. Qiymətlər xanımlar paltarlar. 100-150. 120-dən 150-yə qədər dəyişir. Bax belə. Ondan sonra bax, budur bir dənə qalıb. Sonra bax budur. Bax belə bir yaxşı plaçı. Bax belə. Çox yaxşı paltar. Sonra bu var xanımlar, gözəllər bax. Çox sağ ol Nəşan xanım. Bucağı yaxa trikotajları göstərirəm. Bunlardır. Bunlar da hamısı 100-150 aralığındadır qiymətdə. 42-50 ölçü. Qara bir dənə qalıb, qarı sınıfı 2 dənə qalıb. Material çox gözəldəsini. Qarı sınıfı 1 dənə qaldı. 130 manata. Qarı sınıfın qarası var, makaron paltarlar. 130 manat. Gündəlik sadə baza, heç nəsiz. Sonra belə butul işini yaşlı var. Bulıram ki, 130 manata. Parça trikotaj. Gözəllər, bax beləsi var. Bax bu, indi keçək nərmiş orta sıraya. Orta sırada baxaq. Hər vaxtınız xeyir olsun, dəyərlilərim. Can, necəsiz Gülmirə xanım? Yaxşıyıq biz, siz necəsiz? Artıq bu sıraya keçid alırıq. Salam, parçalar dəyişikdir. Parça var, trikotajdır, parça var orada krep materialındadır. Paketləri çalışsaq göstərərik. Ünvanımız 28 May Bülbül Prospekti 58A 46 nömrə məktəblə üzbəüz yerləşirik. Hedəli sarayına düşən yoldayıq. Hə, hə xanımlar. Darıxmışam sizin üçün, çox sağ olun. Qısa modeli göstərim sizə. Bax, belə plaçamız var. Bax, belə plaça, qısa modlu plaça. Trikotajları hələ ki göstərirəm mənim. Bəli. Sonra keçək. Əslində, mən sizə deyim, canlı açmayacaqdıq bugün. Bizim modelimiz Elnarə xanımla möhtəşəm çəkiliş gedir hal-hazırda, bitiriblər. Axşam paylaşımları olacaq. Komandamız çəkilişdədir. Biz də qaldıq ki, mağazadayıq, gözləyirik. O vaxta qədər deyik, sizinlə bərabər canlı açıq. Bu 20 dəqiqə, yarım saatı, belə deyək də, səmərəli sizinlə bərabər keçirir. Nə qədər izləyicimiz var? Toplam 400 nəfər. 400 nəfər izləyir. Bizi baxın, xanımlar, bax, bu da bir gözəllik. 165 manata. Həqiqətən, bugün heç planımızda yox idi canlı açmaq. Çünki birinci gündür, bugün çox, belə deyək də, işlərimiz çox olub, çox yorğunuq. Sadəcə biz gözləyirik, modelimiz, gözəlimiz çəkilişdən gəlirlər, yoldadılar. Dedik, bu vaxtı bərabər sizinlə keçirdik. 42-50 bədən 165 belə bir gözəl plaça. Ondan sonra kokteyl libas belə bir gözəl plaçamız var. Bu da 160. 150 manatla 150 bax, belə manat. Gözəl plaça. Qarası, bir anda qiymətlər 100-150 arasıdır. Xakisi, baxın belə bir plaçadır. Qoy xakisinin bağlısını göstərim sizə. Bax, belə yaxşı plaçadır. Çox gözəl plaçadır. Bax, belə. Kataş dəst 100 manatla bir gəl bilmirəm. Bilməm axansı dəstdir. Bax, belə. Trikot, yaxşı paltar. 42-50 bədən, qısa, kompakt. Toyluq paltalar göstərmişik, səhifədə yer alıb, baxa bilərsiniz. Bu paltarı mənlərini qoyuram bura, bəli. Bunlarla göstərərəm. Ondan sonra bu gəldi zakazda, kim istəmişdir? 145 manata. Gələrsiz, kürəyi bilirsiniz, hansı modeldir? Bunun bu dərək qısa gəlib, ha, qızlar. Keçən də bu bəli, uzun idi. Həm də qiymət fərqli idi, indi daha 145 manat. Allah kəstirildi ki, çox uzundur. Digəri 160 manat. Bax, belə, yaxşı bir paltar. Nərmin xanım, şalvarı dəstərdə 44 rəzmi var, əlbəttə var, niyə yoxdur gəlizim. Belə bir plaça, baxın, təzə qolu korjumlar. Səsimə görürsün. Bax, belə qolu korjumlar, trikotaj, modlu, stilini bir xanım paltarıdır. Çox gözəl. 42-dən 50-yə qədər ölçülərlə. Nərmişdən gəl bura. Xanım, bir bir canlıya baxdım, sizin mağazanın adı idi, o da sizindir. Bəli, digər filialdır. Bu da biz ikinci mağazamızdır. 120 manat, bayaq canlı olardı idi, indi bizdədir. Bəli, bəli. Bax, bu da, bax, belə bir gözəllikdir. 120 manat, karışımsından da, bax, xanımlar. Yeni şoku da belə çiqri oldu, qəşəng plaza, pambıq baldardı. Bunu da elə bir işə giyinmək olar ki, bəli. Bax, belə yaxşı paltar. Sonra baxın, bu sport paltarlarımız gəlib yeni malacorjuna. 175 manat. Krasovka ilə giyinməyə, botla giyinməyə, kutka dublyonka altından çox qəşəng. Var bizdə bunun xakisi 2 dənə qalıb, karışımsı 2 dənə qalıb, qara qalmadı. Qara xeyir. Sonra baxın, bu plaçya hamımızın sevimli sizə qədərəlik təzdən gəldi. Çox qəşəng paltardı, çox, çox, çox. Plaşlar 250-dən başlayır. Bitmişdi, güclə tapdıq, gətirdi, bağlı paltardı. Hətta 170-ə də var, 180-ə də var, hər qiymətə var, hər bütçə. Bu bir dənə qaldı, bu da onun versiyasıdır.
Bu klasikasıdır, bu maladyozun sportudur. Bunlar ayrı-ayrı paltarlardır. Ondan burada sonra daha qəşəng paltar. Onu da hər kəs bəyənir. Kubka trikotaj parçadır, çox yaxşı. Paltar tez-tez göstərirəm ki, mal canını saxlayacaq. Bəli, bax bu klasikadır. 150 manat, bu 40-50. Bəli. Bunu da verək bura, ana. Qoy bu yan olsun, bütün ofis klasikası. Bunu da verməliyik bura. Bəli. Bu olsun iş ofis klasikası. Hələ ki sportları göstərək. Bax buna baxın. Bunu necə göstərim? Hakinin yanlarına bağlanır, bir də göstərim. Göstərə bilmirik, təəssüf ki. Bağlanır da arxada. Bu öndə bağlanır. Məncə öndə də bağlama olar. Bəli, arxada da. Super tapda paltar. Xaki zeytun. Və şirkətlər var. Öndəymiş, nəmişdi. Publisher. Bəli. Manargol. İndi bura biraz darısı qaldı, sıxdı, bilməm. Yaxşı görə bilinir. Yaxşıdır. Bax, belə qoy çəkməyə çalışıram. Sonra sizə canım nə desin? Ünvan 28 man, bir 8 ay. Heydər Əfsanənin şeyi. Bayaq göstərdi onu əbi. Hə, bunu bayaq göstərmişəm. Okey, bu nədir Nərmin? Bu bizim bu iki rəng. Bəli. Amma trikotaj 120 manatadır. Bəli. Qarış kimsə də var, qarası. Onlar qışda işte geyməyə. Çünki yaxa da bağlıdır, qolda uzundur, çok qalın güzel. Trikotaj. Bunun bizdə fərqli modelləri olub həmişə. Çox sevilib. Bir də belə, bu bizdə olub keçən. Bəli, ağlı qaralısı. Ağlı qara. Keçən ilki modeldir, elə eyni bu özü. Bəli. Biz bu ilə də qatdıq. İndi bunun davamı kimi, sportların davamı kimi, sizə bax bunu göstərim. O brief liya bu zorunda. 42-dən 56-yacan xanımlar, bax sportların davamı kimi bunu qoymalıyıq bura. Bən. Ondan sonra bax bütün ölçülərlə 42-dən 56-yacan böyük bədən, cavan dolularda, belə modun gəlinlər üçün, cavan topuşlar üçün çox yaxşı qaldı. Topuş dəyişəm, sonda qeyd edəcəm. Bax bunu bura qoymalıyıq. Sonra... 2 dənə qaldı bu paltar, 40-50 bədən, çox qəşəng plasiyadır. Çox gözəldir bən. 6 bax belə plasiyadır, çox modlu. Cavan qızlarımız çoxdur da, amma kilo olur. Bax sizin üçün, vitrovka ilə beraber, bax belə gözəllikdir. Son 2 ədədimiz qalıb, bunu da qoyuram bura, sportlar oldu bu divar hamısı. Ondan sonra bu plasiyamız var, bu da atlaslara getməlidir ora. Elə düşünürəm, 135 manata, 40-50 bədən. Sonra bu da var, bax bu da gedməlidir ora sport çıxıları, atlaslara. 160. 40-50 bədən, 150-160 arası bir şeydir. İndi keçin biraz sizə məktəb paltarları göstərim, ofisdə çalışan xanımlar üçün. Deməli xanımlar, bizdə qaldı bir dənə bu, məktəb üçün bir dənə bu qaldı. Ondan sonra bizdə qaldı xanımlar, bax iki dənə bundan məktəb üçün. Bunlar özü də çox münasibdir. Ünvan 28 may, 1-1-58, 46 məktəbin özü. Ondan sonra bax bizdə bu var, məktəb üçün. Super plasiya, çox yaxşı paltar, 160 manatdır. Ondan sonra bizdə məktəb üçün plasiya, dvoyka, işə giyinməyə. Məktəb deyirəm, amma siz məktəb bilməyin də, istənilən ofis, istənilən klasik ofis sektoruna uyğun çox qəşəng plasiyalardır ki, hansı ki, qiymətləri qeyd edirik, əslində ofis üslubudur. Müəlliməsindən həkimlər, paltarlarını göstərmişik, səhifədə var. Hər biri giyinə bilər. Klassika belə bir qəşəng, rahat plasiya, üstündən də özünün pencəyiklə. Bax belə. Ondan sonra bax bunu göstərdim sizə. Bu da klassikadır. Bəli, 150 manat. Xanımlar 120-150 aralığındadır. Bəli. Ölçü də gedir 42-52. Ondan sonra bax bu konkret belə ofis deputat stil bir çox qadın gözəldir. Obrazıdır. Bax belə klassika Dimarə sevilən paltarımız. Bəli, 1-1-58 Ahidər Ləfsarayına düşən yolda. Bunu da qatdım bu yana, ofis üçün düzəltdim, bax bunu da. Bu da 150 manata. Bax, bu da yaxşı paltardır, müəllimə klasiyalarıdır. Sonra bu dvoyka Chanel, belə bir qəşəng dvoyka. Burada kvadrat yaxa flora kəlində stil flora yaxadır. Ondan sonra... Qiymətləri qeyd edirik çalışmaq. Təxmini 100-150 lira. Yaxa biraz açıq qalır, belə qalır. Bəzi modellər 200. Ondan sonra üstündən pencəyi var. Bax bu forum. Belə gözəl, gözəl, özəl dvoykamızdır. 42-dən 52-yəcən ölçü gedir. Daha sonra xanımlar, bir dənə bu qaldı. Təzə sezon, çox qəşək ofis plasiyası. 42-50 bədən aralığında bir dənə bu qaldı. Xanımlar, klasik stildə giyinənlər üçün gözəl plasiya. Daha sonra bizim maladyor stildə bunlar 160 manatdır, müəllimlər üçün daha belə bir qəşək dvoykamız var. Bütün qaz ayağı dekorlardır. Və bu qaz ayağı dekorlar köynəyin içinə qədər istifadə olunub ki, hətta bax, belə tez şirkirlənməsin. Çox-çox gözəl maldır. Çarışqan qollarında da var. Bunları da baxanla iki dəfə gətirdik. Bən. Bir dənə boz, bir dənə də qara rəngi. Belə gedir bunların rəngi. Bir-bir qaldı. Və belə bir dvoykamız var. Bundan iki seriyadır. Biri Zagulbəyə gedəcək.
Bax belə roza çox qəşəng maldır. Bu da var. 160 manatdan. Hə, bunun biri ora gedir. Sonra xanımlar bax budur. Sevilən paltarlar. 170 manatdan. Soruşulanlardan biridir. Bəli, çox gözəl. Çox qəşəng. Bax tam sentyabrın 15-i. İstənilən iş xanımı. Gəlib əldə edə bilərsiniz. 5-i, 10-u, 15-i. Bax alsın, giysin, getsin. Mağaza 28 manatdan verirsən. Bu nə deyək? Sarafan deyək də. Kombinezon kimi. Yox. Jiletka, jiletka don deyək, nə deyək? Don jiletka, sağ ol. Saruçka ilə giyinmək. 100 manat özlə, münasib qiymətə. Bir dənə qaram qalıb axırıncı. İki dənə də sini var. İçinin astlarına baxın, nə gözəldir. Bəli, çox gözəl, 100 manata. Bu da broşudur, burada olur. Kiçik bədənlər qalıb, 42-44. Ortanı da gördüyü, maşallah, o oranı da gördüyü, keçdiyi bu yana. Bəli. Burada mən sizə indirimlər göstərəcəyim, var. Nə olacaq? Burada biraz dəyişimlər var. Burada olsun, yenə də izləyək, görək nə var burada. Burada yeni kolleksiyadır əslində. Buranın sabahları o yana köçməlidir bunlar. Bax, bu var, bu bilirsən də hansılardan idi bu yaxda. Bəli, bəli. Burada göstərdik olan. Hava pambıq 150 paltar bu var. Pambıq paltar sonra, bax, göyü var. İki rəngdir, qara rəng paltar. Və göy. A, kəsin. Bir kartla almaq var. Tez-tez göstərəm ki, vaxt itirməyək də çox şey görək. Bax, ay kəsim kim giyinirsə 54-ə qədər verə bilirəm. Bax, bu paltarı. Sonra mənim özümün bəyəndiyimi, amma çoxunun başa düşmədiyi bir sarafan safari göstərirəm. Bax, burada o, belə bir gözəl maldır. Ondan sonra belə bir gözəlliyimiz var. Bizim gözəllər çəkilişdən gəldi nəhayət. 130 manata bu. Belə bir gözəlliyimiz var. Safari, qəşəng cins. Safari sutrumu. 130 manat. Cinslərin yanında bu var. 160 manat. Dvoyka, abmanka, abnimka. Belə bir qəşəng aşırma dondu, aşırma don. Bax, belə gözəllik. Valla, müəlliməyəm dünən gəldim, podiumun ən lüks pencəyini alıb, kokteynli, xaki libaslar kombinləyib aldım. Podiumda hər zövqə uyğun paltalar var. Çox sağ olun, can sağ olun, nə almışsınız, sağ xoş günləri geyinin. Bax, sport stil belə yanı kantla. Yeni tədrisinlikdə. Bax, belə gözəllik var. Xeyli uğurlu olsun, inşallah. Bax, bu xanım qatınlar üçün də, bax, belə bir yaxşı paltarımız var. Ən qəşəng mama paltarıdır bu məndə, ən qəşəng. Baxın, broşlara, aksesuarlara. Bax, belə bir gözəllikdir. Bax, bu da bunun altıdır, içidir. Bax, belə. Bax, belə. Gözəllər, gözəlimiz xoş gəlib. Niyə elə səssiz? Gəlin yanımıza. Yorğunsuz. Xanımlara bayaqdan deyirəm ki, gözəllər, gözəlimizlə çəkilişimiz olub. Onlar da bitirib gəlib. Bax, belə bir gözəlliyi var. Həmişə podiumum var. Bax, belə bir özəlliyi var. Xanımlar, bu nədir deyim sizə? Bu, platiyadır, bu stil. Çox qəşəng platiya. Bəli, ayrıda qeyni bilərsiniz. Bu da pencəyi də öz pencəyindəndir. Bax, belə bu çox forum. Çox gözəldir. Bax, belə super, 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 super. Sonra iki dənə məndə bu qaldı. Chanel. Bax, belə. Baxırlar, xanımlar. Bəli. Bəyənirlər. Əlbəttə. Necədir xanımlar paltarlar gündəliyə? Görsünüzcə, səliqə ilə işləyirik. Sırf gündəlik buradadır. Toya da giyim, sonra da giyimlər yuxarıdadır. Yaxın toydu, o da yuxarıdadır. İkinci mərtəbə ilahənin sarayı, 4 dənə zalla, bütün toy, nişan, yaş, yubiley, banket hamısı oradadır. Burada isə müəllimə, iş qadını, gündəlik elə belə shopping, gündəlik giyinməyə paltarlar. Əla yazıblar, super yazıblar. Hə? Əla, super. Hə, bir dənə qaldı, nərmiş. Bəli. Bircə dənə axırıncıdır bu. Bir dənə də Bardodan dünənləri bir gözəl xanım aldı, bax bundan. Valla heç özüm inanmazdım ki, xanımımızın biraz yaşı var idi da, amma bunu aldı. Mən bunu fikirləşirəm, 25-35 cavan qız giydi kabluqla ofisə falan, amma xanımımız bunu aldı. Süpersiz, çox sağ olun, gözəl yəni, xanımlar. Yaşın nə fərqi var ki, giyim gözəl olandan sonra sevirik o giyimi. Vallahi ya, bax bu... Bir gözəllikdir ki. 120 manat əziz xanımlar. Baxın 42-52 ölçü aralığında. Bu əladır. Əla gününüz olsun. Gedirsiniz. Gedin salamat. Konuşdu. Mekan. Can. Bax bu da bir özəl gözəlliyi bastı. Bax belə şol kimi super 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 libaslı. Bax belə. Bundan da son 2 ədəddir nərmiş. Bəli. Bax bundan da son 2 ədəddir. Bax bu. Saroçka başqa belə bir gözəl özəl malımızdır. Ondan sonra digər bizə gəlir. Baxaraq da həm rəsq olur. Mən düşünürəm ki, bunu hər kəs bəyənər. Klassika giyinən qadınlar üçün çox yaxşı paltardır. Bax belə, iş paltarı, hə? Ofis, məclis, iş paltarı.
Xarışlı mısı var? Bir de qarası. Qarası var. 42-dən 50-yə qədər. Hocumuza qurba salamlayırıq. Sizi necəsiz? Gəlin bura. Nərmiş, buranı da göstərimdə, dayı başlamışıq, sənə bir dənə bu qalıbsa, çatarıq da göstərək də. Bax, buna baxın, hanımlar. Bax, super adres 28 may, bülbülər 8 ax, hədəyə sənə düşən yox. Gündəliyə də giyərsiz. Mən bunu gündəliyi bilirəm, ona görə burası. Bəli, 200 manata qiyməti. Nəyə ki, karobka açılır, malı seçirəm, görürəm, bu məclisə giyilər, bu yaşa yubiləyə giyilər, bu toy nişana giyilə bilər. Onların hamısını vermişəm yuxarı. Ki, toya da giy, sonra da giy. Çox sağ olun, 9 dəyəcəyimiz. Nəyə ki, sırf gündəlik, işə, araya giyinməyə vermişik bura. İndi bax, bunu gördü, super mod numar. Sonra bax, belə bir qəşəng dvoyka, retro, vintage. 245 manata. Bax, belə retro dvoyka, vintage. Yorulmayasız, gözəlləymiş, can, çox sağ olun. Bu ikinci dəfə gəli, bax, hanımlar. Sizin yeni mallarınız xeyirli olsun. Bu modunu, platiyadır, bunu çatdırmırıq. İkinci dəfə gəlib. Qarası vaxtı, yenə ikinci dəfədən bir dənə qaldı. Qara yenə zakaz eləyərik, tafta bağından super paltar. Qarası ondan çox sonra, seviyorum. Bu üçüncü dəfədir gəlir, ax hanımlar. Bak, bunların qiyməti 175, bu da 140. Bir ayın içində, iyul-avqust ayında maşallah, maşallah, bir də maşallah olsun ki, üç dəfə bir paltarı satır bir bəli, mağaza. Hətta rəngləri ilə. Bəli, rəngləri bozunu, ilə. Qarasını, karışımısı, bozunu. Vallahi görürsünüz kutudan çıxanda. Qara gəldi zakazda, böyle sevilir bu paltar. Gündəlik de ama, mən bunu toy zat görmürəm. Bozu bitirdi, qarası və karışımısı qalıbdı. Boz rəngi bitirdi. Maşallah. Sonra bax, bu mənim ən xoşuma gələn platyalardan biri. Qubaya salamlar. Qeyri-adi bir paltardır, qəşəng figura yaradır. Bəli, 50-60 bədən. 50-60 bədən, ama adamı qəşəng göstərir də. Bax, giyəndə bunu... Quba belə qalır da, belə firminli qadınlar üçündür bunlar. Qəbəkərə maşallah, çox sağ olun. Maşallah, maşallah. Sonra bax, bunu da bax, yolda yenə gəlir bu. Rahat olsun, gündəlik işə giy, bütün qışı, tigrovu astar, tigrovu içindən bax, razrez zapaq çıxır, belə firminli paltallardansın. Cavanlar gəlir ki, hamısı nənə alabı, de bax, cavan üçün gündəlik platya ala. Bu da cavandır da, hər cür mal var da. Biri, məsəl üçün, orta yaş gəlir, biri anası ilə gəlir, biri qaynanası ilə gəlir, biri bacısı ilə gəlir, biri özü cavan gəlir, biri elə orta yaş xanım özü gəlir. Yəni, hər cür qadın üçün paltara baxır, görün nə gözəldir, malacı orucunu, oturan rıbqa, super paltar. Bax, budur. Sonra, bax, buna baxın, bu bayaqki paltar var idi ya, xanımlar. Bax, bu platya. Eyni bunun əsərlərindəndir, Berda. Hamımızın sadəcə rəsm kapaqlanır. Bax, bunun beləsi də bu var. Armani stilində xanımlar. Armani brand. Brand giyənlər üçün böyük bədənlər amma. Bunun qiyməti 200 amma. Klassik brenddə ölçüsünü tapa bilməyənlər bizdən giyinir. Məsəl üçün qızı gəlini giyinir portbaqlıdan Armani-dən. Anamız məsəl üçün özünü bizdə tapır, yaşını, ölçüsünü. Onlar hamısı bizdən giyinir. Sonra bax, belə firminli bir dənə də paltar göstərəcəm. Basinkalarla giyinməyə bütün qışı, qara kəməri də var, bax belə. Çantaların hamısını açdınız yazıblar, xeyr. Yox, heç sabah devam olacaq inşallah. Biz bir işi görmürük, görəndə də yaxşısını görürük. Bir ildə hamımız mənə çanta deyirsiniz, olacaq, bir ildə diqqətlə qulaq asın. Bir ildə hamı çanta deyir, mənim vaxtım olmurdu, gün ayıra bilmirdim. Yay ki, boşluq oldu, avqustu, tətil yerinə biz işlədik. 500 model çanta zakaz eləmişik. Hissə-hissə gəlir. Bugün bir çox hissəsini almışıq, bir azını açmışıq. Sabah, səhər hamısı açılacaq və çəkiliş eləyə bilmirik. Çox dumadır. Gəlin, hamısını görün sabah gün orta inşallah. Səhər nə vaxt gəlsin, gəlin, rəsini açıq. Xakisi, ay gözəllər. 178 manat oldu onlar. 42-53 aralığındadır. Sonra sizə bir dənə də super mal göstərəcəm. Qırmızı rəngdə nə var? Qırmızı rəngdə var. Yox, maşının şofiri. Bax, bu dvoyka. Axı, bəs məndə darıxmışam, mən nə tər eləyim, buradan görə bilmirəm sizi, oradan görə bilmirəm sizi. Bəlkə siz gələsiniz bizə. Gəlirsiniz, gözəllər, gözəlliyi və gözəllik ikonası. Xanımlar, deyirlər, gözəllik 10-dur, 9-u da 10-dur. Səhər 10-da açılırıq, 8-də bağlanır və salır. Sadəcə, hərdən elə olur ki, elə gözəllikdə o xanım özü olur, donlara da gözəllik qatır. Bugün o xanım buradadır. Bilmirəm, qatılar bizə qatılmaz. Bəli, direkt atar Dürdanə xanım, danışaq orada. 50-60 bədən, gözləyirik sizi. Bax, belə bir gözəlliyimiz var, çəkişdən gəldilər, çox yorğundular.
və yorğun belə deyərdim də ola bilər. Ustav şivindən istəməzlər qarşımıza çıxsınlar. Və əzizlər. Məncə onları göstərməyin. Burada, burada. O qədər qəşəng paltarlar var. Məncə demə canım mən. Bax bunu necə satırıq bu dəqiqə. Bəli, amma satırıq da. Bunu bu dəqiqə satırıq da. Canım bunu görsünlər ki, bax bunu bu dəqiqə necə alırlar. Sonra burada hansı? Alıb qışa ata bilərsiniz. Hə? Alıb qış üçün ata bilərsiniz. Yox, he, bunları bu dəqiqə satırıq. He, vallahi bax gələn bunları alır xanımlar, bax. Məclis paltarı. Çox gözəldir, çox sağ olun. Bax bunu görün. Sonra 68 rəsmində onlar var, darkmenlər. Bəli. Bunun kardiqanı var. Kardiqanı, bəli. Bunun abayası var üstündən giyiləni. Hicablı bacılar. Çox gözəl. Bax bütün kişilər alırlar da aynərmiş. Sonra bax bunlar vəbşe bir dənə bir dənə qalıb yatdan çıxdı, göstərmədim. Bax budur, onun beləsidir xanımlar, Chanel. Bax belə malları, bax belə bir dənə qaldı. Bunun qəşəng kəməri də var hanı. Bəli. Hanı yoxdur üstündə düşüb baxarıq. Razibakut olsun. Всё.